Hoş geldiniz Can Atlas'ın Tübansı. Yani fasulyelerle verilirdi. Bir de azarışılı olan en meşhur fasulye buradan olur. Ehmetli bir nemleli. Ehmetli güneşli. Gaza evet. Böyle membeydi. Gazalar teşhis olurdu. Şimdi de gazalar olmamalı. İnşallah. Bu yarım stansı istifade verilerinden sonra 300 bin ehalini ehate edecek. Bir de ki burada birçok sanayi meseleleri var. İçtimai binalar var. Onun gibi bu yarım stansiyanın çok büyük ehmiyeti. Akşehir. Büyük bir sizin lahedi. Yani o büyük bir orada 3-110 kilovoltluk yarım stansiyon. Onun ikisi buradan gidiyorlar. Tünler arasında bu sahada çok büyük güçler görülüp hem jenerasyon gücleri artıp aynı zamanda itirilmiş gücleri siz berpa edirsiniz ve yakın zamanlarda Mingəçevir İstilik Elektrik Stansiyasında yeniden kurmadan sonra açılışını edecek. Aslında bu yeniden tikilmiş 2400 megawatt gücündə olan elektrik stansiyasıdır və yarım stansiyaların tikintisi və məhz buna görə bugün enerji təminatı ilə dayanıqlıq əmsalına görə Azərbaycan dünya miqyasında ikinci yerdir. Özür bunu biz demirik, Davos Ümumdünya İqtisadi Forumudur. Yəni biz bir çox inkişaf etmiş ölkələri də qabaqlamışıq və işlər davam edir. Ona görə də mənim indi rayonlara səfərlərim çərçivəsində də yeni yarım stansiyalar açılır. Bu yaxınlarda Tərtərdə, Ağcabədidə iki yarım stansiya açılıbdır. İndi Əhmədli yarım stansiyası 8-ci kilometr, Xırdalan, Buzovna, Ağşəhər. Ancaq bu 12 yarım stansiya sizin birbaşa tapşırığınızla son bir ilin içində Abşeron regionunda o cümlədən görə deyil, işə bıraxdılar görə. Bütün bizim elektrik təsərrüfatımız tamamilə yeniləşməli və ən yüksək müasir standartlara cavab edir. Bir çox layihələr başa çatıb, ancaq elə görüləsi işlər çoxdur, onları da ardıcıllıqla edəcək. Çox sağ olun, Cənab Prezident. Sizə əmin edirəm ki, sizin qoyduğunuz o strategiya ki var, energetika sahəsində bizə göstərdiyiniz yol proqram ki var, biz onu kollektivimizlə, bütün energetiklər son nöqtəyə sizinlə çatacağız tapşırığınızı. Təşəkkür edirik. Biz haradakı 110 kilovoltluq, 220, 300 döyüşür yarım stansiyası, onu qapalı GIS-lə eləmişik. Ancaq haradakı yer imkan verir, çalışırıq ki, bu cür açıq paylayıcı qurumlar. Ancaq ən müasir, ən son texnologiyalardandır. Bu hərəsi 80 megavolt amperdir. 240 megavolt amperdir.